Kazım, bəli, Korsikada çox önəmli bir gündür bugün. Müstəqillik tərəfdarları, Nasion Hərəkatının üzvləri bugün Bastiya şəhərində yerləşən Ədalət Sarayının qarşısında aksiya keçirəcəklər. Onlar polisin repressiv addımlarına və ifrat gücdən istifadəsinə qarşı öz etirazlarını bildirəcəklər. Yadınızdadırsa, fevralın əvvəlində Fransa polisi Korsikada azadlıq aktivistlərinin evlərinə çox qaba şəkildə reydlər həyata keçirirdi. Onların ailə üzvlərinin qarşısında onları həbs edirdi, evlərini dağıdırdı və o zaman həbs olunan iki şəxs hələ də Fransa həbsxanasında saxlanılır, hələ də azad olunmayıblar. Bugünkü aksiyada da həmin şəxslərin də azad olunması və polisin ümumiyyətlə repressiv addımlara son qoyulması Fransa hökumətindən tələb ediləcək. Yerli vaxtla saat 1:30-da, yəni Bakı vaxtı ilə saat 4:30-da başlayacaq bu aksiya və son məlumatları çatdırmağa çalışacağıq. Bir məqamı diqqətinizə çatdırım. Maraqlı bir məsələ ondan ibarətdir ki, Kazım, Yeni Kaledoniyanın azadlıq aktivistləri də bugün Korsikada bu aksiyada iştirak edəcəklər. Biz onlarla dünən təsadüfən havalimanında qarşılaşdıq və Korsikaya səfərlərinin səbəbini soruşanda onlar bildirdilər ki, biz Korsikalı qardaşlarımızla həmrəyik və onların mübarizəsinə dəstək vermək üçün Korsikaya gedirik. Başqa sözlə, Fransanın digər dənizaşırı regionları arasında da müstəmləkəçiliyə qarşı bir dayanışma, necə deyərlər, bir həmrəyliyi biz müşahidə edirik. Kazım, vaxtımız varsa bir məqamda diqqətinizə çatdırmaq istəyirəm. Məsələ burasındadır ki, 2 mart tarixi heç də təsadüfi seçilməyib Nasion Hərəkatının üzvləri tərəfindən aksiya üçün. Belə ki, 2 martda 2022-ci ildə Korsika Azadlıq Hərəkatının liderlərindən biri olan İvan Kalonna Marsel şəhərində saxlanıldığı həbsxanada hücuma məruz qalmışdı və bir neçə həftədən sonra 21 martda artıq həyatını itirmişdi. Ona görə də Nasion Hərəkatı 2 martı məhz İvan Kalonnanın hücuma məruz qaldığı gün olduğu üçün bugünkü etiraz aksiyasının tarixi kimi seçib. Tarixlə bağlı digər bir maraqlı məqamı da diqqətinizə çatdırım. Sentyabr ayında Fransa prezidenti Emmanuel Macron Korsikaya səfər etmişdi və bu təzyiqlər qarşısında o bəzi vədlər vermişdi və bildirmişdi ki, qarşıdakı 6 ay ərzində Korsika yerli parlamenti yüksək statuslu muxtariyyətlə bağlı məsələni nəzərdən keçirməlidir və 6 aydan sonra artıq rəsmi Paris Korsikaya yüksək statuslu muxtariyyət verə bilər, belə bir vəd vermişdi. Həmin 6 ay dünən başa çatdı, martın 1-də başa çatdı, amma buna baxmayaraq rəsmi Parisdən hələ də bu barədə heç bir siqnal yoxdur. Başqa sözlə, Emmanuel Macron növbəti dəfə Korsikalılara verdiyi vədə əməl etmədi. Sonda bir məqamı da diqqətinizə çatdırım. Bununla da yekunlaşdıraq. Kazım, düzdür, birbaşa olaraq Korsika ilə bağlıdır, amma hər halda müstəmləkəçiliklə bağlıdır. Belə ki, Fransa Qvianasının vətəndaşı aktivist Kemi Seba fransız vətəndaşlığından məhrum edilə bilər. Məsələ burasındadır ki, Kemi Seba həm Afrika ölkələrində, həm də Antil adalarında xüsusilə olduqca nüfuzlu bir şəxsdir və o fransız müstəmləkəçiliyinə qarşı mübarizə aparır. Məhz bu səbəbdən də rəsmi Paris ona bu aktivliyini davam etdirəcəyi təqdirdə Fransa vətəndaşlığından məhrum ediləcəyini bildirib. Son xəbərlər bunlardan ibarət idi. Kazım, qarşıdakı buraxılışlarda da Korsikadan məlumatları çatdırmağa çalışacağıq. Söz sizdə.